Mən Qudiyev Ruslan Məmmədoğlu İstiyazan rayon sakini. Dəfələrlə İstiyazan rayon təhsilində başarılı gedən qanunsuzluqla əlaqədar yetərlicə fakta sübutlar təqdim eləmişəm. Çox təəssüf ki, İstiyazan rayon təhsil şöbəsinin hələ ki müdür vəzifəsini icra edən Pərvin Ağasiyev bir vaxtlar 3 nömrəli məktəbdə müəllim işləyib. Edilən şikayətlər barəsində tədbir görmür, çünki görməkə hünəri gücü çatmır. İndi sizə danışacağım, İstiyazan rayon 6 nömrəli liseydən gedir söhbət. Söhbət nədən gedir? Demək, 3 ay artıq 12 gündür ki, həmən liseydə, baxmayaraq ki, dərslər başlayıb, həmən liseydə işıq yoxdur. Və həmən liseyin içərisində olan, orada belə deyim də, şəxsi heyət üçün, müəllimlər üçün və şagirdlər üçün nəzərdə tutulan ayaq yollardan ikisi zabitdir. Kanada belə deyim də, hansı ki o, binanın altı ifuniyyəti verir, kanalizasiya sistemi işləmir. Bundan bir qırağı, həmən məktəbdə, məktəbin ərazisində, liseyin ərazisində təhlükəli ərazidir. Ona görə təhlükəli ərazidir ki, İstiyazan rayon mərkəzi xəstəxanasının qanunsuz şəkildə 6 nömrəli liseyə verdiyi qaz xətti, həmən qaz xəttinin üstündə ağaclar əkiblər, su tökürlər, sulayırlar. Bundan bir qədər həmən qaz xəttinin yanında qanunsuz bələdiyimdə hansı ki bir üzr istəmi ifadəmə görə orada şəhid bulağı tikilib, hansı ki şəhid bulağının üzr istəm belə bulaq yaxşı ürə geçən vəziyyətdə dögür. Ondan bir qədər orada tok, yəni ki tokun üstü bərbad vəziyyətdədir qaz xəttinin yanında. Bu barədə dəfələrlə şikayət olunub. Bu şikayət daha olunmağına baxmayaraq, hətta bu yaxınlarda Fövqəladə Hallar Nazirindən silahi nümayəndən biri qayıtdı ki, biz Dadaş Ümbətova tapşırıq vermişik ki, o qəz xəttini çıxasın oradan. Lakin Dadaş Ümbətov öz mənafiyi xeyrinə neçə illərdir, yəni işlədiki dövrdən, Sezar Rayon icra başçı, səqə başçı demək olarsa, uzun-uzundan əlbir olur, orada dövlətdən küllü miqdarda pul mənimsirlər. Bunu qoyduq bir qırağı, bu fakt reallıqdır, göz qabağında deyil, indi həmən şeylər təqdim olunadır üstə. Həmən məktəbdə bir ara fizika müəlliməsi işləyən və sonra məlum olunub ki, həmən məktəbə zavuç getirilən Gülay Fərman qızı, bunun xalasının yollaşı Şabdan rayon məktəblərinin birini direktordur və bundan da bir qırağı korrupsiyonel cinayətkar Şahin İsrafilovun qudası yaxınıdır, qohumudur. Və ona müraciət olunub ki, təhsil başlayayım, niyə görə təhsildə elektrik yoxdur, işıq yoxdur, da hansı bərbad vəziyyətdədir. Bir zavuç kimi, bir səlahiyyətli şəxs kimi bu adam üzərinə düşəməz fən yerini getirmir. Və Pərvin Ağasiyevində bundan xəbəri var, Pərvin Ağasiyev şəxsən özü gedib baxır. Bundan da bir qırağı təhsil nazirinin Şimal Regionalın səlahiyyətli nümayəndəsi Şahin İsafilovun xəbəri var. Hətta bu barədə dostum Məhərrəm Ubeyşən Təhsil Nazirliyinə məlumat verib qaynaq xəttinə. Lakin bugünkü günəcən, həmən təhsil ocağında işıq yoxdur. Olmayan kompüterlər işləmir. Baxın görün, bunlar təhsili nə günə qoyurlar? Əgər bir təhsil ocağında, təhsilin olduğu bir vaxtda işıq yoxdursa, elektrik yoxdursa, orada oxuyan şagirdlərə nə cür təhsil vermək olar? Hansı ki, bir dəqiqə açıq-açıq, yəni hər şey texnologiyalarını kompüter sistemindədir. Düzü orada da kompüter yoxdur, kompüter elə bilinmir, kimlər tərəfindən ləv olunur. Ləv olunur deyəndə mənim sənli, hamısı bilir faktlar. İndi mənə maraqlıdır ki, dəfələrlə mən, sən təhsil nazir Emin Amudayıb, sənə buradan dedim, ki, mən nazir dedim, bilirəm sənə. Ya təhsil nazirin daxil nəzarət şöbəsinin müdürü İlqar Mahmudov. Baxı, çalışıqlar elədim, dedim, siz hələ o təhsili bərbad günlədir. Baxın, görün, nə vəziyyətdədir. Ay, noruz, noruz o. Çıxıb orada çıxışlar edirsən, ey, bağ belə, bostan belə. Düz, yeganə bir dənə yadda qalan bu son 3-4 gündəki bəzi o gecikartında şəhid ailələrlə görüşmək. Bugün də bir Allah prezidentin canını sağ eləsin ki, bugünkü tarixi Allah qəni rəhmət etsin bütün şəhidlərimizə. Şəhidlərimizin, yəni ki, anım günü qanun çərçivəsində tətbiq olunduğuna görə sizlər də dair indi məcbursunuz da. Aydın məsələdir, Sadiq Qurbanov da özünə sadiq olmayan. Bugünə millətin qarşısından qaçırıb, həmişə kimi, yəni marafon görüşünə çıxıb. Qalan sən hansı bir iş fəaliyyətinə düzgünlüyünlə danışa bilərəm. Sən nə tədayon başçısan ki, 6 nömrəli liseydə 3 aydan yuxarıdır
elektrik yoktu, sen her haberin yoktu. Sen neye bakırsan ancak satıp sormağa, dağılıp dökmeye, yoksa yanmalar kabalanlar yıkmak için ayetkarlar yıkmalar. Ne de işitim ki da yoğun akıbetini təfil vermişsin Azər babaya ve narkabalana. Yani bakın gördüm təhsillə günleri. Sonra da deyirlər ki, bizim gənclərimiz, gələcəyimizdir. Gənclər bu ölkənin, bu dövlətin, bu millətin, belə deyim sənə, ölkə hüdudlarından kənarda tanıtdırı və tanıtdırmağı da davam etdirəcək. Yaxşı bu gənclər, bu şagirdlər necə tanıtdırsın bu ölkəni? Hə? Təbii ki, təhsil ocağında işim yoxdur. Təhsil ocağına getiriblər, nədir Şahin İsafirovun qohumudur, onun xalası nədir Şabnanda məktəb direktoru işləyir. Onun təhsilini maraqlanmışam, yəni ki, aldığı fiskadan da təhsil alsa, sabada o qədər güclü dögül. Hətta bir söz söhbət də gedir ki, qəstən İsmail İsmailovu yazdırıb çıxartdılar oradan ki, o Gülay xanımın əlinə, güya mənim dostumla, dostumun ailəsinə qarşı oyun oynasınlar. Bunlarla bir qağız, o təkrardan İsmail İsmailovu həmin məktəbə direktor getirdiler. Pərdin Ağasiyev yığışı gözlə, sən ücə artıq elədin. Mən sənə ücə istəmirdim bu təmdə. Sən əgər düzgün işləyən bir məmur olsaydın, 3 nömrəli məktəbi kimdən ki təhvil almışlar, həmin vaxtı o 2 dənə avtomat Kalaşnikov silah itmişlər. Sən onun barəsində təhsil nazirinə, hüquq-mühafizə orqanlarına, nə də prezident administrasiyasına məruz eləməmsən. Sən hansı düzgünlüklə danışa bilərsən? 3 nömrəli məktəbi qoymuşsan korrupsiya günə. 3 nömrəli məktəbdə heç bir nə saxta diplomla işləyənlər var. Hamısını bir-bir qoyacağım, ben faktlarla oturup göndərəm ona. Sən təhsil şöbəsinə gəldin, öyle təhsil şöbəsinə müdür təyin olmamsan, bütün siyasətdə korrupsiyanı baş alıb gedir. Təhsil bərbad gündədir. Sözüm də buradan o bəzi məktəb direktorları var ha. Gedir qırağda, atlanıb düşür ağzına gələn naşıra. Ay Elşan Ruslan bizə neyiniyə? Bax, mən sizə deyirəm ki, indi baxın görün mən sizə qanunun çərçivəsində necə zülm edəcəm. Rast ki söz, başa düşmədir. Rast ki söz, o rayon sakinlərinə, o təhsil ocaqlarında təhsil alan az yaşlı şagirdlərə və onların valideynlərinə qənim kəsirsə, mən də sizə əzra kimi qənim kəsirəcəm. Bundan arxayın olun. Siyəcəndə hər bir təhsil ocağı vurulacaq. Bəzisinə zəng edib deyirsən, yığışdır özü, telefonda deyil baş üstə, oyuna keçən kimi məlumatlar gəlir, faktlar, subutlar gəlir ki, bunlar təhsilə nə bilim, süpürgə pulu yığırlar, gülqabı pulu yığırlar, keçdi göynə nə bilim, hər tələbədən 10 manatdan pul yığırlar ki, hansı müəllimi istəyən keçirir, hansı müəllim və müəllimi istəyən onu təyin edir. Hətta bu yaxınlarda bir məlumat gəlib ki, ucə tezə bir oyunlar gedir ki, demək 9 iləcən hansısa bir fəndi oxuyan, bilən 25 nəfərlik tələbəyə indi deyirlər ki, yox siz başqa fənddən imtihan verəcəksiniz. Açıqlanıcı hələ araşdırılma gedir. Emin Amrullayev, sənə deməyə sözün yeri yoxdur. Onsa heç vaxt olmadı. Buradan söz ancaq mən deyirəm. Xahiş edən prezidentdən, birinci vitsa prezidentdən, hüquq-mühafizə orqanlarının nəzarət şöbəsinin rəisi prezidentin köməkçisi Fadəl Əsgərovdan, dövlət tərkəs xidmət. Yəni baxın görün. Məktəblər üçün dövlət tərəfindən verilən kompüterlər ücret satılır. İnformatik otaqları yoxdur. İnformatika dərsan cələbələ yalandan da xala xatun qalmasın. Əgər bir zavod, yəni müavində, məktəbin elektrik enerjisinin bərpasını təmin edə bilmirsə, o həmən məktəbdə təhsil alan şagirdlərin gələcəyini və onların dərslərini, onların bələdiyimdə o da işləyən müəllim və müəllim heyətlərinin durub o bələdiyimdə gələcəklərini necə təmin edən biləcək, hə? İlk öncə yanaşar da, Pərin Ağasıyım, sən onsa da Fahil Hacıyevin tapşırığına göstərişinə attım attıq qoyursan qala siyah edəsən. Sən nə qədər Kamil Xəllovun adını çəkəcəksən, nə qədər ki deyəcəksən o Asiflə, nə bilim Akif Xıdrovla işbirliklər var, yaxında onların sayısında mənə heç kəs heç nə eləyənməz, vurulacaqsən. Çünki sən ki, özün açıq-aşkar şəkildə dedin ki, sən mənə müharibə eləndin. Siz görün, nə gündəsiz ki, görün rayonu kimlər idarə edir ki, rayonu birinci mavinlə, dərzi şöbəsi müdür, bir müddət bundan qabaq rayondan kənarda razıbolkaya gediblər, bir-birlərin zibirlərini açırlar. Görün rayonu kimlər idarə edir, nə olur, nə olur. Mən sənə dəfələrlə xəbərdarlıq elədim.
Sən gördüm ki, alınmadı. Yox, olas ki, sən fikirləşirsən ki, Azərbaycan bələdiyimdə əlasını, ölkənin əlasını bu yayımlar yayımlanır. Mən nələnsə qarşısını alacağım, alınmayacaqsən. Mənim sənin qabağıma qoyduğum şərti 6 dənə məmuru sən nəcə vəzifədən uzaqlaşdırmırsan, sən bundan da artıq problemlər yaşayacaqsan qanun çərçivəsində və yaşadacaqam da sənə. Yaşadacaqam da. Bundan arxayın ol. Möhtərəm prezident, bir daha hörmətli birinci vitse-prezident Mehriban xanım Əliyeva, prezidentin köməkçisi, prezident aparatının yanında hüquq mühafizə orqanlarının nəzarət şöbəsinin rəisi Fadəl Əskərov cənabları, dövlət tərkəs xidmətinin Sədi Əli Nağıyev cənabları, baş prokuror Kamran Əliyev cənabları, təhsil naziri yox ha, təhsil nazirliyinin daxili nəzarət şöbəsinin rəisi İlqar Mahmudov cənabları. Mən sizlərdən bir vətəndaş kimi ilk öncə xahiş edirəm. Sonra da Azərbaycan Respublikasının konstitusiyasının vətəndaşa verdiyi konstitusiyon hüquqlardan istifadə edərək Siyəzən rayon təhsil şöbəsi və 6 dənə təhsil ocağında araşdırılma aparsın. Əsas araşdırılma aparsın ki, görüm o Gülay Fərman qızının aldığı təhsil onun məktəb direktorunun birinci müavini işləmə alınmayacaqsən. Mənim sənin qabağıma qoyduğum şərti 6 dənə məmuru sən nəcə vəzifədən uzaqlaşdırmırsan, sən bundan da artıq problemlər yaşayacaqsan qanun çərçivəsində və yaşadacaqam da sənə. Yaşadacaqam da. Bundan arxayın ol. Möhtərəm prezident, bir daha hörmətli birinci vitse-prezident Mehriban xanım Əliyeva, prezidentin köməkçisi, prezident aparatının yanında hüquq mühafizə orqanlarının nəzarət şöbəsinin rəisi Fadəl Əskərov cənabları, dövlət tərkəs xidmətinin Sədi Əli Nağıyev cənabları, baş prokuror Kamran Əliyev cənabları, təhsil naziri yox ha, təhsil nazirliyinin daxili nəzarət şöbəsinin rəisi İlqar Mahmudov cənabları. Mən sizlərdən bir vətəndaş kimi ilk öncə xahiş edirəm. Sonra da Azərbaycan Respublikasının konstitusiyasının vətəndaşa verdiyi konstitusiyon hüquqlardan istifadə edərək Siyəzən rayon təhsil şöbəsi və 6 dənə təhsil ocağında araşdırılma aparsın. Əsas araşdırılma aparsın ki, görüm o Gülay Fərman qızının aldığı təhsil onun məktəb direktorunun birinci müavini işləməyinə icazə verir ya yox. Və bundan da bir qarşı, niyə görə bugünəcən İsmail İsmailov hələ cinayət məsuliyyətinə cəlb olunur. Yəni, açıq aşağı, ən əsas araşdırma aparsın, Pərvin Ağasiyevin, Pərvin Ağasiyev düzgün məmur işləyən olsaydı, məktəbi təhvil aldıqda iki avtomatın itməsini dövlət hüquq mühafizə orqanları prezident administrasiyasında məruz edir.